Baxdınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Vişnovkada Albalıq deyilən yerdə 20 sot torpağın içində yerləşən 3 otaqlı bu mənzili sizə təqdim edirəm. Əzizlərim, evimizin səhəti qupçadır. Qiyməti 155 min manatdır. Buyurun evimizlə tanış olun əzizlərim. Onu da qeydim ki, əziz izləyicilərim, evimizin iki tərəfə xodu var. Yəni o torpağın o bir tərəfə də xodu var. Kim istəsə onu əlavə ala bilər. Yəni yaxın qohumlar bilərsiniz.